Mən bu torpağın hər daşını vətən edib. Onun uğrunda canından keçən. Qanı ilə tarix yazıb. Özü bu tarixə sığmayan. Bir ananın oğlu kimi doğulub. Min anaya oğul olan. Havamda. Suyumda. Şəhadət yurdumda. Vətən diləyən. Bizə qanlı döyüşlərin qələbə qürurunu yaşadan. Üç rəngli bayrağımız uzalsın deyə. Evinə bayrağa bükülüb gələn. Şəhidlərimizin ruhuna and içirəm. Sizi unutmarıq, unutdurmarıq. Sizi unutmarıq, unutdurmarıq. Xatirəniz əbədi, adınız ölməzdir.